20 ilə yaxındır Azərbaycana Baş Nazirlik edən Artur Rəsulzadə vəzifəsindən azad olunub. Bu barədə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev sərəncam imzalayıb. Prezident İlham Əliyev Artur Rəsulzadəni bu postdan kənarlaşdırdıqdan sonra onun yerinə yeni namizəd müəyyən edib. Yeni namizəd Prezident Aparatının Xarici Əlaqələr Şöbəsinin müdiri Novruz Məmmədov olub. Prezident Novruz Məmmədovun təqdimatını Azərbaycan Respublikasının Milli Məclisinə göndərib. Novruz Məmmədovun baş nazir seçilməsi ilə bağlı məsələ Milli Məclisin səs verməsinə çıxarılıb və o böyük səs çoxluğu ilə Azərbaycan Respublikasının baş naziri seçilib. Baş nazir kimi parlamentdə ilk çıxışını edən Novruz Məmmədov ona göstərilən yüksək etimada görə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə və deputatlara öz minnətdarlığını bildirib. Novruz Məmmədov çıxışında qeyd edib ki, Azərbaycanın hazırki inkişafının əsas səbəbi Heydər Əliyev və hazırki Prezident İlham Əliyevin apardığı uğurlu siyasətdir. O qeyd edib ki, bundan sonra daha səylə çalışaraq Azərbaycanın inkişafı üçün mümkün olan bütün addımları atacaq. Hörmətli Oktay müəllim, hörmətli rəyasət heyəti, hörmətli Milli Məclisin üzvləri, xanımlar və cənablar. Düzün, mən artıq bugünə qədər danışmağı sevirdim. Artıq görünür, bundan sonra başqa bir sahəyə keçmək lazımdır, daha çox işləmək lazımdır. Amma bununla belə sizə bir neçə kəlmə öz fikirlərimi demək istəyirəm. Hər şeydən əvvəl mənə göstərilən bu yüksək etimad Azərbaycan Respublikasının Prezidenti tərəfindən mənim üzərimə çox böyük məsuliyyət qarşımda böyük bir vəzifə qoyur. Mən birinci bu deməli münasibətə görə sizin birinci bundan əvvəl Azərbaycan Prezidenti Möhtərəm İlham Əliyevi mənə belə bir etimad göstərdiyi üçün dərin təşəkkürümü bildirirəm. Doğrudan da bu çox mürəkkəb, çətin vəzifədir, lakin şərəfli vəzifədir. Çünki onunla bir yerdə işləmək hansı sahədə olursa olsun, bugün Azərbaycanımızın indiki günündə bu çox şərəfli bir fəaliyyət sahəsidir. Azərbaycan bugün dünya miqyasında özünün yeri, mövqeyi olan baxmayaraq ki, ən mürəkkəb geosiyasi məkanda yerləşir. 21-ci əsrin indiki 10 illərində isə dünyada gedən proseslər ümumiyyətlə tarixdə bəlkə də bu səviyyədə gərginlik görünməyibdir. Belə bir vəziyyətdə ən mürəkkəb geosiyasi regionda yerləşən Azərbaycanda sabitliyin, təhlükəsizliyin və uğurlu dinamik inkişafın davamı bizim hər birimizin qarşısına çox böyük vəzifələr qoyur. İnkişaf yüksək səviyyədə olanda onu davam etdirmək, qorumaq lazımdır bir tərəfdən. İkinci tərəfdən isə onu daha da genişləndirmək, daha da inkişaf etdirmək lazımdır. Bax, bu çox çətin vəzifədir. Düşünürəm ki, mənim üzərimə qoyulan bu məsuliyyəti mən çalışacağım ki, elə Azərbaycan Prezidentinin rəhbərliyi ilə Azərbaycanın dövlət və hökumət strukturları, eyni zamanda bax, Milli Məclisin üzvləri sizinlə birlikdə sıx əməkdaşlıq şəraitində əlimizdən gələni edəcəyik. Mən də öz tərəfimdən ki, böyük ümummilli lider Heydər Əliyevin qoyduğu yolu İlham Əliyevin rəhbərliyi ilə prezidentimizin biz bu uğurları, bu nailiyyətləri davam etdirəcəyik. Mən qeyd etdim ki, Azərbaycan çox yüksək bir inkişaf mərhələsindədir. Doğrudan da bu belədir bugün. Mən dediniz artıq xarici siyasətlə çox məşğul olduğum üçün beynəlxalq aləmdə dövlətlərlə bağlı olan mövqeyini çox yaxşı bilirəm. Azərbaycan bu illər ərzində dünyanın ən böyük layihələrini həyata keçirib, özü fəal bir iştirakçı və təşkilatçı kimi enerji sahəsində, siyasi sahədə, idman sahəsində, mədəniyyət sahəsində, multikulturalizm sahəsində, bütün sahələrdə biz hər bir sahə haqqında danışsaq, buna inanın ki, bugün vaxt olmaz. Amma onu qeyd edim ki, Azərbaycan ümumiyyətlə beynəlxalq əməkdaşlıq sahəsində beynəlxalq münasibətlərə çox böyük töhfə vermişdir.